Gürcüstanda təsdiqlənən koronavirusa yoluxma hallarının sayı 81-ə çatıb. Galanews.com saytı xəbər verir ki, karantində 4427, stasionar nəzarətdə isə 257 nəfər saxlanılır. Ölkədə COVID-19 infeksiyasına yoluxanların 13-ü sağalıb. Hazırda aktiv virus xəstələrinin sayı 68 nəfər təşkil edir. Qeyd edək ki, COVID-19-a yoluxma halları 199 ölkədə və bölgədə aşkarlanıb. Ümumdünya Səhiyyə Təşkilatı martın 11-də COVID-19-u pandemiya elan edib.